Uzun illərdir incəsənət sahəsində çalışan Zülfiyə Eldar qızı müxtəlif seriallarda, teatr səhnələrində fərqli rolları ifa edib. Ey Adil Padişah, sənin dövlət və baxtın zaval görməsin. Uşaqlıq zamanından xatirimdədir ki, anam belə bir hekayət danışmışdı. 11 fevralda Netflix-də yayımlanacaq Leyli və Məcnun filmində qaynana rolunu Zülfiyə Eldar qızı oynayıb. Mənim şəklimi göstəriblər, bəyənmişlər və məni dəvət elədilər. 2 gün çəkilişimiz oldu Şamaxının Dəmirçi kəndində. Ailə ilə bağlı olan hissələr Şamaxıda çəkilirdi. Mən də orada Leylanın anasını obrazını vermişdilər. Onu da qeyd edeyim ki, bu film Dahi Nizami Gəncəvinin Leyli və Məcnun əsərinin motivləri əsasında çəkilib və bu əsər rejissoru belə deyək ilhamlandırıb bu əsərin əsasında, amma bu müasir versiyada təqdim olunur da. Elçilik səhnəsidir. İndi hal-hazırda elçilik səhnəsini çəkirlər. Bu mənim kürəkənimdir. İndoneziyalı kürəkənim. Həmişə arzulanmışam ki, başqa, necə deyim, Azərbaycandan kənarda kaş ki təklif gələrdi Türkiyədən filan. Sevindim ki, bu da maraqlı olar. Kiçik bir obrazdır, o qədər də böyük bir obraz deyil. Və getdik, çəkildik. Orada elçilik səhnəsi var idi. Həmin elçilik səhnəsi və bir neçə kadrlar qızınla söhbətimiz filan fəşməkən. Onlar həmin kətdə çəkildi, Dəmirçi kəndində. Müsahib ölkədə film sektorunda olan problemlərin əsasən maliyyə ilə bağlı olduğunu deyir. Peşəkarları qoyub. Kim kimlə bağça yoldaşıdır, kim kimlə məktəb yoldaşıdır və yaxud kiminsə siması gözəldir. Bax, bu məsələlər var, tanışlıq məsələləri. Bax, bunlar olmasa, bizdə də görülən işlərdə mənə elə gəlir ki, irəliləyişlər olar. Baxın, Türkiyə bizim, Türk kinosuna, köhnə kinolarına baxanda bizim nəsimi ilə heç bir Türk kinosunu, necə deyim, əlaqələndirmək olmazdı, yəni müqayisə etmək olmazdı. Onlar çox geridə idilər. Amma nə qədər görün öz üzərlərində işləyərək, birdən-birə bu sıçrayış nədən oldu? Peşəkarlara önəm verərək, onlar görün necə gözəl indi seriallar çəkirlər. Və mən güman eləyirəm ki, bizdə də gələcəkdə bu məsələlərə biraz diqqətlə yanaşacaqlar. Kadr arxası çox gözəl məqamlar olurdu ki, otururduq, adam söhbət eləmək istər-istəməz. Amma baxırsan ki, sən onu başa sala bilmirsən, tərcüməçi yoxdur, məsələn, çəkiliş meydançasındadır. Amma oturmuşsan, aktyordur, söhbət eləmək istəyirsən. Biz başladıq orada, deməli, o filmdə oynayan, mənim kürəkənimi oynayan oğlanla ona dil öyrətməyə, bizim dilimizi öyrətməyə çox maraqlı gəlirdi onlara bizim dilimiz. Sənin qaynanam. Qaynan. Aysam. Sən mənim kürəkənim. Sən mənim kürəkənim. Kürəkən. Aysam. Ulan o kız. Bu kız. Güzel kız. Sənin. Sevgilin. Gözəl sənətkarlarımız. Rəhmətli Almaz, Mirzə Babayev. Ədalət Ziyadxanov, çox gözəl istedadlı rejissor. Ruhi xəstəxanada dünyasını dəyişdi. Bilirsən, sənət adamlarına gərək həmişə diqqət və hörmət olsun.